Bu videoda üslü ifadələrlə bağlı bir neçə məsələlər həll edəcək. Gəlin bunlara baxaq. Kubun səthinin sahəsi onun altı tərəfinin sahəsinin cəminə bərabərdir. Burada kubu çəksək, başa düşəcək kubun altı üzü var. Ancaq buradan sadəcə üç üzünü görürük. 1, 2, 3 və burada daha üç üzü var. Kubu çevirsək, digər üzlərini də görəcəyik. Burada arxasında və yuxarısında. Kubun altı üzü var dedik. Samirin rəngləmək istədiyi iki kub formalı blok var. Kubun bir tərəfinin uzunluğu 4 vahiddir. Bura 4 vahiddir. Bu kubdur və bütün tərəfləri eyni ölçüdədir. 4 vahiddir. Digər kubun tərəfi isə 2,5 vahiddir. Digər kub bu şəkildədir. Bütün tərəflər 2,5 vahiddir. Onun rənglənməli olduğu kubun ümumi səthinin sahəsini üslü ifadə şəklində yazın. 6 üzü var. Hər bir üzün sahəsi neçədir? Burada 6 üz var və bu 6 vur hər bir üzün sahəsi neçədir? Hər üzün sahəsi 4 vur 4 olacaq. Yəni 4-ün kvadratı. Hər bir üzünün sahəsi 4-ün kvadratı olacaq. Kubun 6 üzünün ümumi sahəsi 6 vur 4-ün kvadratı olacaq. Deməli, hər bir üzün sahəsi 4-ün kvadratı olacaq. Burada da 6 dənə üz var. Onda kubun səthinin sahəsi bu olacaq. Eyni məntiqlə bu kubun səthinin sahəsini tapaq. Hər bir üzün sahəsi 2,5 vur 2,5, yəni 2,5-in kvadratı olacaq. Burada kubun 6 tərəfi var. Bu da 2,5 vur 6 olacaq. Deməli, kubu rəngləməsi üçün üslü ifadələrlə ümumi səthinin sahəsini tapdıq. Hər iki kubun səthinin sahəsini tapdıq. Bu sarı kubun səthinin sahəsi, bu isə mavi kubun səthinin sahəsidir. Tapdıq. Xatırlatmaq üçün bir məqamə də toxunum ki, bu işarı onluq kəsri bildirmir. Bu vurma deməkdir. Cəbirdə bu cür hallarla çox rastlaşacaqsınız. Bunu bu cür də yaza bilərdim. 6 vur 4-ün kvadratı. Üstəgəl 6 vur 2,5-in kvadratı. Bu şəkildə də yaza bilərdik. Növbəti vuruq mötərizədə yazıla bilər. Yəni, mötərizədəki ədəd vur bu ədəd. 6 vur 4-ün kvadratı. Üslü ifadələrlə bunlara diqqət yetirmək daha yaxşıdır. Digər bir məsələyə baxaq. Bom şəhəri 2010-cu ildə dünyanın ucqar bir yerində yaradılmışdır. Onun əhalisi 3 dəfə artdı. Bunun altından xətt çəkək. Deməli, onun əhalisi yarandığı gündən hər il 3 dəfə artmışdır. Bom şəhəri yaradılanda 1050 nəfər əhalisi var idi. Deməli, o yaradılanda 1050 nəfər əhalisi var idi. Bəs 6 ildən sonra əhalisinin sayı nə qədər olacaq? Yadda saxlayın ki, əhalinin sayı hər ildən sonra 3 dəfə artır. Birinci ildən sonra 3-ə vuracaq. Onda bu əhalinin 3 qatı olacaq. İkinci il üçün də 3-ə vururuq. 4-cü il, 5-ci il, 6-cı il. Bunu yazmağın daha konkret və asan yolu belədir. 6 ildən sonra əhalinin sayı, əhalinin ilkin sayı vur 3 üstü 6 olacaq. Deməli, bizim 6 dənə 3-ümüz var. Vur 3 üstü 6. Sadəcə ilkin əhalinin sayı haqqında danışdıq. 1050 əhali. Vur 3 üstü 6. Ancaq bununla bitmir. İfadəni qurmaq üçün bunu hesablamalıyıq. Dəqiq cavabı tapmalıyıq. Üslü şəkildə verilən bu ifadə 6 ildən sonra Bom şəhərindəki əhalinin sayını müəyyən edir. Gəlin daha birini edək. Bu qəribə və eləncəlidir. Bizim 4 metrlik kvadrat şəkilli divarımız var. Gəlin bunun şəklini çəkək. Bu kvadrat şəkilli divardır. Bu nümunələrdə kvadratdan çox istifadə etdik. Deməli, tərəfi 4 metr olan kvadrat şəkilli divarımız var. Bu 4 metrdir. Divarın 3 kvadrat şəkilli pəncərəsi var. Gəlin bunu başqa rəngdə edək. 3 dənə pəncərəsi var. Hər bir tərəfinin uzunluğu da 1,5 metrdir. Bu şəkildə. Biri belə, digəri belə. O birisi də belə. Ölçüsü 1,5 vur 1,5 kimidir. Lalə buraya divar kağızı vurmaq istəyir. Buna görə də o pəncərəni çıxmaq şərti ilə divarın sahəsini müəyyənləşdirməlidir. Lalənin divar kağızı vurmaq istədiyi divarın sahəsini kvadrat metrlə üstü ifadə şəklində göstərin. Bu hissəni mavi ilə rəngləyin.
böyük divarın sahəsi, çıx üç pəncərənin sahəsi. Bizi ilə divarın sahəsini verəcək. Bu neçə olacaq? Böyük divarın sahəsi 4x4 olacaq. Bunu 4-ün kvadratı kimi də yaza bilərik. Kvadratın sahəsini tapdığımız üçün buraya kvadrat yazırıq. 4-ün kvadratı, çıx bu 3 pəncərənin sahəsi. Burada 3 dənə pəncərə var. Hər birinin də sahəsi 1.5-in kvadratıdır. Onda sahə 1.5 vur 1.5-dir. Bu sahə 1.5 vur 1.5 oldu. Deməli, alırıq ki, 4-ün kvadratı, çıx 3 vur 1.5-in kvadratı. Deməli, lalənin divar kağızı vurmaq istədiyi divarın sahəsi budur.